Tanınmış aparıcı Günel Hümmətova sosial şəbəkədə etdiyi paylaşıma görə tənqid olunub. Big Az xəbər verir ki, uzun müddətdir Amerikada yaşayan aparıcı həm də blogerliklə məşğul olurmuş. Dəfələrlə şəxsi Instagram hesabında paylaşdığı fotolarla geniş tənqidlərə hədəf olan Hümmətova yeni fotosu ilə hədəf olub. Xatırladaq ki, Günel Hümmətova evlidir. Həyat yoldaşı Firuz Soliyev ilə birlikdə Amerikada yaşayır. Onlar 2015-ci ilin dekabrında ailə həyatı qurublar. Cütlüyün bu nikahda Josefina adlı qız övladı var.